Salam hörmətli izləyicilərimiz. Bugün çoxsaylı suallar əsasında artroz xəstəliyi haqqında bəzi suallara aydınlıq gətirmək istəyirik. Nələr yanlışdır, nələr doğrudur? Bu ən çox sorulan sorulardandır. İsti applikasiyalar, isti vannalardan artrozlar zamanı istifadə olunması barədədir. Çox xəstələr iddia edirlər ki, filan vannadan istifadə elədim, isti vannadan sonra artrozumun ağrıları kəsildi. Lakin bir müddət sonra bunu da əsasən onunla əlaqələndirirlər ki, gələndən sonra özümü gözləyə bilmədim, ya hansısa hərəkət elədim, ağrılar başladı. Bu belə deyildir. Ətraf oynaqların artrozları zamanı, qızırdağın deformasiyası zamanı bütün növ isti prosedurlar, isti deməli, vannalar əks göstərişdir. Bu bir müddət ağrıların kəsilməsinə, qısa bir müddət, təxminən 15 gündən bir aya qədər, qısa bir müddətdə ağrıların kəsilməsinə gətirib çıxara bilər. Lakin sonraki etapda deformasiyanın sürətlənməsinə, yəni qızırdağın yeyilməsinin, dağılmasının sürətlənməsinə gətirib çıxaran amillərdən biridir. Ətraf oynaqları isti prosedurlar, artrozlar zamanı əks göstərişdir. Əksinə onurğa xəstəliklərində müsbət nəticələr verə bilər. Ən çox soruşulan suallardan da biri budur ki, əgər oynaq ağrısı artrozdurmu? Kiçik oynaqlarda, böyük oynaqlarda uçucu ağrılar şəklində əmələ gələn hər oynaq ağrısı artroz demək deyildir. Artrozun olması üçün kapsulyar aparatda və oynaq qığırdağında hansısa deformasiya zədələnmələrin baş verməsi mütləqdir. Yaşlı şəxslərdə artrozların baş verməsi çox hallarda yaşla əlaqələndirirlər ki, yaşlandınsa, hansısa yaşdan sonra artrozun baş verməsi güya labüddür. Belə bir şey mifdir, bu yoxdur. Yaşla əlaqədar artroz olmalı deyil. İnsan sağlam həyat tərzi sürürsə, oynağının qığırdaq deformasiyasının deməli, qidalandırıcı idman hərəkətləri və düzgün qidalanma, artıq çəkidən yayınma, yanaşı xəstəliklərdən yayınmaq vasitəsilə öz oynaqlarını qoruya bilirsə, heç bir deformasiya baş verməyə bilər. Normal qocalıq adlanır. Ən çox soruşulan suallardan biri də artroz barədə, artroz xəstəliyi sağalır mı? Artroz xəstəliyinin sağalması xəstənin yaşından, cinsindən, çəkisindən, həyat tərzindən və yanaşı xəstəliklərindən asılıdır. Əgər xəstədə yanaşı olaraq artrozun əmələ gəlməsində revmatoid artritin rolu vardırsa, bu xəstə ömür boyu müalicələr almalıdır. Düzgün müalicə nəticəsində ancaq qığırdaqlarını deformasiyadan, yəni sonrakı zədələnmələrdən qoruya bilər, tam sağala bilməz. Amma ilkin etapda düzgün müraciət etdikdə, düzgün müalicələr aldıqda tamamilə sona qədər sağala bilir və həmin oynağın tam hərəkətliyini bərpa etmək mümkündür.